silas olacaqlar. Onların Azərbaycanda insanların eşitdiyi, lakin malik olmadığı bütün insan hüquqları olacaq mı? Onların tamamilə azad mediyası olacaq mı? Onların səsini qaldırmağa icazəsi olan müxalifəti olacaq mı? Onlar burada Azərbaycanda insanların malik olmadığı şeylərə malik olacaq mı? Siz hesab edirsiniz ki, insanların bu haqqları yoxdur. Nəyə görə siz Azərbaycanda insanların azad media və müxalifətə maliyyə olmadığını düşünürsünüz? Çünki mənə bu barədə müstəqil mənbələrdən məlumat veriblər. Hansı müstəqil mənbələrdən? Məlumat. Bir çox müstəqil mənbələrdən. Deyin mənə, hansılardır? Əlbəttə ki, mən onların adlarını çəkə bilərəm. Əgər siz onların adlarını, adlarını deyə bilmirsinizsə, bu o deməkdir ki, siz bir hekayə ucdurursunuz. Bu media dövlət nəzarəti altında deyil. Xeyr, əslində fəal azad müxalif media var. Əlbəttə ki. Mən bunu harda görə bilərəm? Siz bunu internetdə görə bilərsiniz. Siz bunu hər yerdə Qazetlərdə görə bilərsiniz. Niyə? Siz bunu Sizlerde görebilirsiniz. Sizden soruşabilir miyim? Siz burada. kimi müxalifət adlandırırsınız? Burda müxalifətin olmasına icazə varmı? Bəli, icazə var. QHD-lər təqiblərə məruz qalır, jurnalistlər təqiblərə məruz qalır. Şəhər keçilər həbsxanadadır. Bunların heç bir həqiqət deyil. Tamamilə fəkti, tamamilə bizim azad mediyamız var. Bizim azad internetimiz var. İndi həlbir vəziyyətə görə bizim bəzi məhdudiyyətlərimiz var, lakin əvvəllər heç bir məhdudiyyət yox idi. Azərbaycanda internet istifadəçilərinin sayı 80%-dən çoxdur. Siz internetin da olduğu, senzuranın olmadığı və 80% internet istifadəçilərinin olduğu bir ölkədə medianın məhdudlaşdırılmasını təsəvvürünüzə gətirə bilərsiniz. Bizim Facebookda milyonlarla insanımız var. Bizdə azad medianın olmadığı necə deyə bilərsiniz? Bu yenə də qərəzli yanaşmadır. Bu qərb auditoriyasında Azərbaycan haqqında bir fikir formalaşdırmaq cəhdidir. Bizim müxalifətimiz var, bizim QHT-lərimiz var. Bizdə azad siyasi fəaliyyət var, bizdə azad media var, bizdə söz azadlığı var. Əgər siz bu sual qaldırırsınızsa mən də sizə bir sual verə bilərəmmi? Siz cənab Assancılar, baş verənləri necə qiymətləndirirsiniz? Bu sizin ölkədə azad mətbuatın təzahürüdür? Biz burada mənim ölkəmi müzakirə etmək üçün deyilik. Xeyr, gəlin müzakirə edək, gəlin müzakirə edək. Elmlərin burada azad mətbuatının olmayacağı ilə bağlı məni ittiham etməyə vəzliyiniz. Gəlin Assanc barədə danışaq. Bağışlayın, o, Xfodor səfirliyində nəsel keçirdi və nəyə görə oyunda hardadır? Jurnalist fəaliyyətinə görə siz həmin şəxsi cirov saxladınız. Əslində mənəvi və fiziki olaraq onu öldürdünüz. Bunu siz etmisiniz, biz yox. İndi o həbsxanadadır. Siz bu işlərlə məşğul olduğunuz halda sizin azad mətbuat haqqında danışmağa mənəvi haqqınız yoxdur. Müzakirəyə qayıdaraq. Bəli, yaxşı olarardı ki, müzakirəyə qayıdasınız. Çünki bu sizin xoşunuza gəlmir. Sizin xoşunuza yalnız ittiham etmək, hücum etmək gəlir. Amma düzgəyə baxın. Mən dəfələrlə demişəm. Bura gəlməmişdən və bizə mühazirə oxumaqdan əvvəl baxın, siz sualınızla məni ittiham edirsiniz. Bu sual deyil, bu ittihamdır. Siz prokuror kimi danışırsınız. Niyə? Əgər siz bu qədər demokratik və obyektivsinizsə, nəyə görə asancə oh, oh. həbsxanada saxlayırsınız? Nə üçün siz onu jurnalist fəaliyyətinə görə həbsxanada saxlayırsınız? Mən onu həbsxanada saxlamıram, Prezident Əliyev. Bu sizin xoşunuza gəlmir? Bu xoşa gəlməyə məsələsi deyil. Siz buna öyrəşməmisiniz? Bu bizim müsahibənin mövzusu deyil. Çünki siz ancaq hücum etməyə adət etmisiniz. Bu bizim müsahibənin mövzusu, bu müsahibənin mövzusu deyil. Bu müsahibənin mövzusu deyil, amma siz bunu qaldırırsınız. Youray siz bu məsələni qaldırdınız. Xeyr, siz, siz qaldırdınız. Saç məsələsini qeyd etdiniz. Siz dediniz ki, Ağər ölkənizdə azad media yoxdusa, Ermənistan müxalifətçi sizin ölkədə necə yaşaya bilərlər? Bu sizin sözlərinizdir, ittihamdır. Prezident Əliyev sizə suala cavab verdiniz. Müzakirə mövzusuna qayıdaraq, sizin dediyiniz kimi 40 gündür ki, toquşma davam edir. Siz müzakirənin nə qədər davam etməsini gözləyirsiniz? Qışda da döyüşlər gedəcək. Nobody knows. Heç kim bilmir. Yenə də bizim söhbətimizin əvvəlinə qayıdaq. Acərl Paşinyan bu gün mən əsas prinsipləri qəbul edirəm və mən Ağdamın bir hissəsini, Kəlbəcəri və Laçını 1 həftə və ya 2 həftə ərzində boşaldacam desə biz dərhal dayanaq. Lakin onun sizdə Dağlıq Qarabağda yerdə qalan ərazilərin boşaldılması ilə bağlı təminat verməyə ehtiyacı yoxdur. Siz kənarda qalan ərazilərdən danışırsınız. Mən sizin mövqeyinizi başa düşmək üçün çox aydın olmalıyım. Bəli, bu əsas prinsiplərdir. Əsas prinsiplərdə bizdə çox aydın mənzərə yaranır. 7 rayonun boşaldılması, sonra Azərbaycanlı məcburi köçkünlərinin qaytarılması, sonra Azərbaycan vətəndaşlarının köçkünlərinin Dağlıq Qarabağa qaytarılması. Veləliklə o Dağlıq Qarabağda sizə verməlidir. O Azərbaycanlıların ora geri qayıtmasına imkan verməlidir, geri qayıtmasına. Şuşaya. Beləliklə sizin Dağlıq Qarabağ'ı nəzarət altında saxlamağınıza ehtiyac yoxdur. Siz nəzarət altında deməklə nəyi nəzərdə tutursunuz? Sizə Dağlıq Qarabağ üzərində fiziki olaraq nəzarəti ələ keçirmək və Dağlıq Qarabağın müdafiə qüvvələrini geri çəkmək. Orda olan Ermənləri geri çəkmək lazımdır, yoxsa mürkü şəxslərinizin geri qayıtmasına icazə verilsəydi, bu sizi qanəed